İnfak keçirən Polşalı fermer 12 nəhəng donuz tərəfindən yeyilir. Bir qazın Lentaruya istinadən verdiyi xəbərə görə bu barədə Tesun yazır. 71 yaşlı kişinin qalıqları fermerə baş çəkməyə gələn qonşusu tərəfindən su quyusunun yanında aşkarlanıb. Məlumata əsasən kişi quyudan su çıxararkən infarkt keçirib. Fermerin qonşularının sözlərinə görə o fermasındakı Mangiliga macar cinsli nəhəng donuzları çox vaxt ac saxlayıb, onlara lazımı qulluq göstərməyib.